Qobustanda 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və yeni il münasibətilə Qarabağ müharibəsi əlillərinə, şəhid ailələrinə və az təminatlı ailələrə bayram sovqatı paylanılıb. Rayon icra hakimiyyətinin təşkil etdiyi xeyriyyə aksiyası səhər saatlarından start götürüb. Ət və müxtəlif ərzaq məhsulları könüllülər tərəfindən 550 ailəyə təqdim edilib. Ümumilikdə 950 kilogramdan çox ət və müxtəlif ərzaq məhsulları bayram qabağı ehtiyac sahiblərinə paylanılıb. Bu ənənə artıq 8 ildir ki, rayonda davam etdirilir. Rayonumun da qayğı diqqətindəyik. Çox sağ olsunlar. Bu əziz gündə qafıma gəlibsiniz, xoş gəlibsiniz.